Paytaxtın Yasamal rayonunda Khurşovka adlanan binalar sökülür. Lakin bəzi sakinlər tikinti şirkətinin şərtləri ilə razılaşmaq istəmir. Burada yerdə qalan sakinlərin ansı ki köçmək bu günlər fikirləri də yoxdur. Onlar öz mənzil şəraitlərini yaxşılaşdırmaq üçün şirkətlə danışığa belə gedirlər ki, biz sizdən ev tələb eləmirik. Bizim pulumuzu verin, biz gedək özümüzə ev alaq deməydə də haqlıdırlar. Çünki nəyə görə haqlıdırlar? Ona görə ki, bunların təqdim elədik yataxana tipli layihə bu mülkiətçilərin heç bir tortnaya gəlmir. Bizimki qeyri-dövlət olduğuna görə, yəni qiymətləndirmə fəaliyyəti haqqında qanunun 4-cü maddəsinə əsasən mülkiətçi öz öz qiymətini qoyur. Heç bir artıq qiymət də qoyulmur. Sadəcə olaraq kvadratına 3000 manat. Bizim tələbimiz qanun bizim tərəfimizdə deyir ki, mənzil şəraitinin yaxşılaşdırılması. Şirkətin təklif elədiyi isə eyni mənzildən eyni tipli mənzilə köçməkdir. Bu da yəni azad seçimidir. E, bizə uyğun olmayanı biz sadəcə olaraq seçmirik və e, müvafiq təklifimizdə şirkətə demişik. Tələbimiz e, uyğun variantda, belə deyək, uyğun məbləğ, yəni 3000 manattan kvadrat metrə 3000 manat. kvadrat metrə 3000 manattan e, fasad daxil. Ərazidə söküntü işləri aparan şirkətin əməkdaşı isə sakinlərin bir şoxunun köçdüyünü, qalan bir qisminin isə yüksək kompensasiya tələb etdiyini bildirdi. Biz onlara təklif eləyirik evin ümumi sahəsi plus balkonları, plus əlavə, əgər artırması, o qeyri-qanuni artırmalar var. Onları da biz ölçüb gəlirik evin üstünə. 20%-dən üstündə əlavə veririk. Tam təmirli evi tərk elədiyi gündən yeni evə ev köçənə qədər də kirayə haqqı ilə təmin edirik. Onlar ümumi evlərinin dəyərinin 2-3 qatı qədər bizdən əlavə pul istəyirlər. Əmlak məsələləri üzrə ekspert Elnur Fərzəliyev də sakinlərin qiymət bazarına uyğun razılığa gəlməli olduqlarını dedi. Əgər qiymət həqiqətən həmin ərazidə MTK-nın təklif etdiyindən artıq qiymətdədirsə, sakin məhkəməyə müraciət edə bilər. Lakin bu gün həmin ərazilərdəki qiymətlər demək olar ki, Yasamal elmlər və Nərmanov kəndlik ərazilərindəki qiymətlər standart qiymətlərdir. Bu gün kvadratın 3 milyon manat tələbi təbii ki, ərazi üçün düşünürəm ki, həddindən artıq şişirdilmiş qiymətdir. Hüquqşünas Şamil Paşayev əksinə tikinti şirkətinin sakinlərin şərtləri ilə razılaşmalı və adekvat qiymətləndirmə ilə prosesin həyata keçirilməli olduğunu düşünür. Hər hansı bir şirkətin binanı söküb, mənzil söküb, əvəzində yeni tikili həyata keçirmək istəyirsə, burada hər hansı bir ictimai ehtiyac, dövlət ehtiyacı yoxdursa, əslində mülkiyyətçiyə ə özünün öz mülkiətinə verdiyi dəyərlə bağlı qiymət qoya bilər. Burada hər hansı bir problem və sıxıntı yoxdur. Mülkiətçi öz əmlakını istədiyi formada qiymətləndirə bilər. Dövlət Şəhərsalma və Arxitektura Komitəsi hazırda ərazidə tikintiyə icazə üçün aidiyyəti dövlət qurumlarının rəylərinin toplandığını bildirir. Maraqlıdır, hüquqi prosedur bitmədən sakinlərin köçürülməsi nə qədər düzgün addımdır? Bakı şəhəri, Yasamal rayonu, Şərifzadə və Taliblu küçələrinin kəsişməsində yerləşən ərazidə tikinti icazəsi icraatı çərçivəsində təqdim olunmuş ərazi planlaşdırma sənədləri normativ tələbləri əsasən təsdiq edilib. Hazırda tikinti icazəsi üçün adiətə dövlət qurumlarının rəyləri toplanılır. İndiki mərhələdə həmin ərazidə əmlak istifadəçiləri ilə tikinti şirkəti arasında qanunvericiliyin tələblərinə uyğun olaraq danışıqlar aparılır.